psixoloqu Mehriban Musayeva aydınlıq gətirəcək. Sualınız varsa, Ulduz 803 nömrəsinə zəng edin. Hər vaxtınız xeyirli olsun, deyirik dinləyicilərimiz və MyVideo TV-dən bizi izləyən izləyicilərimiz. Xəzər FM radiosunda Alo 103 proqramı efirdədir və bugün çox aktual bir məsələdən danışacaq. Təbii ki, sonsuzluqdan danışacaq. Ona görə, bu işlə bağlı olaraq, təbii ki, bu sahə ilə bağlı olaraq çox dəyərli həkimimiz qonağımızdır, deyirik dinləyicilərimiz. Ona görə bizi dinləyin bugün mütləq və mütləq radiolarınızı Xəzər 103 FM-ə kökləyin. Qonağımız tibb üzrə fəlsəfə doktoru, həkim ginekoloq Mehriban xanım Musayevadır. Doktorumuzun əlaqə nömrəsi 050-368-24-24. Ən yaxşı qadın üçün hamilə qalma yaş dönəmini qeyd edəsə biz, hansı yaş aralığını qeyd edə bilərik? 35 yaşına qədərdir. Qədər. Çünki indi burada hər cəmiyyətdə də bəzi, məsələn, bəzi qadınlar üçün və sosial həyatında da bir yerə çatmaq iş, kariyera lazımdır. Və bu da hər şeyi 35 yaşına can həll etmək daha yaxşı olardı. Çünki qadınlar, məsələn, biraz kişilərdən fərqli olaraq qadınların yumurta hüceyrələri ilə bir yerdə doğulurlar. Və ana bətnində olanda 6-7 milyon yumurta hüceyrəsi var. Doğuma yaxın 1 milyon olur. Artıq 12-13-14 yaşında 400 min yumurta hüceyrə qalır və bu yumurta hüceyrəsi həyatı boyu istifadə olunur. Menopoza yaxınlaşanda artıq 1000 ədəd yumurta hüceyrə ilə gəlir. Yəni istifadə edə gedir. Bəli. Və 35 yaşından sonra bunların aneuploidiya riski, yəni genetik anomaliyalı uşaqların doğulma riski artır, keyfiyyətsiz embrionların əmələ gəlmə riski artdığı üçün 35 yaşına can... Təbii ki, hər aylıq siklda da o artıq kifayət qədər bir qismi gedir. Hər bir manipulyasiya, məsələn, invaziv prosedurlar, əməliyyatlar, yumurtağın üzərinə toxunulmalar, bunlar hamısı bu yumurta rezervinə təsir edir və getdikcə azalır. Ona görə bu 35 yaşı, 35 yaşına can ən ideal vaxtdır. Ulduz 803 bizim əlaqə nömrəmizdir, hörməti dinləyicilərimiz. Sonsuzluqdan əziyyət çəkirsinizsə, təbii ki, bunu özünüzə dərd eləməyin. Bilirəm, bir çox ailələr təbii ki, bundan ola bilər ki, əziyyət çəkirlər, düşünürlər, evdə bu münaqişələrə, bəzən söz söhbətlərə, bəzən xoş olmayan məsələlərə qədər gəlir, çıxa bilər. Amma bugün biz bunun necə aradan qaldıra bilərik? Bax, bundan danışırıq, dəyəri dinləyicilərimiz. Və təbii ki, söhbətimiz əsasında ən əsas məsələ, biz süni mayalanmaya toxunacağıq. Doktor, digər məsələyə toxunaq. Təbii ki, eyni zamanda qadın sorsuzluğunu yaradan amillər var, müalicə metodları var və s. Müalicə metodlarına belə yüngül var, toxuna daha sonra kişi sorsuzluğuna da toxunarıq. Müalicə metodları səbəbə bağlı müalicədir. Bəli. Məsələn, qadında əgər problem ovulyasiyadırsa, ovulyasiya induksiyası dediyimiz prosedurdan istifadə edirik, yəni xüsusi tabletlər və yaxud dərmanlar vasitəsilə həmən o folikullar yetişdirilir, sonra ovulyasiyanı təmin etmək üçün xüsusi iynələrdən istifadə edirik və əgər xanımda hər hansı birində ovulyasiya məsələsinə qaldıqda isə, əgər hər hansı bir problem var, problem götürək, indi folikul partlamır. Bunu partlatmaq olar bu öz yerində, kənara müdaxilə ilə. Amma kistada varsa, bunu artıq partlatmaq belə təhlükəli ola bilər. Düzdürmü, doktor? Kist varsa, indi siz baxır hansı kist var. Məsələn, endometroid kista varsa əgər. Endometroid kistanın, yəni, yenə orada biraz başqa problemlər var da, o da hormonal problemlərdir. Bəli, bəli. Bugün sübut olunub ki, endometrioz estrogendən asılıdır. Yəni, onu öncədən bir müalicə aparıb, endometriozu olan o problemlər hansı ki, rezervi azaldır. Ən əsas borularda, məsələ. Bəli, ən əsas məsələ odur. Və ikinci ən əsas məsələ boruları bağlayır. Yəni, endometriozun əsas mənfi cəhəti, görünməyən mənfi cəhəti kiçik yapışqanlıqlar əmələ gətirir. Ola bilər ki, əməliyyat zamanı ola bilərmi ki, əməliyyat zamanı artıq, həkim əməliyyat edir, laparoskopik deyək. Bu bütün çəkildi, endometrioz kisti müəyyən qədər çəkildi, təmizləndi. Təbii ki, indi yumurtalıqdan da müəyyən qədər gedir, bu açıq aydın bəllidir. Və həkim məsələn, boruya baxır, deyir ki, boruda problem yoxdur. Ola bilərmi? Belə ki, boruda problem olmaz. Endometrioz olsun, amma boruda problem olmasın. Onu heç vaxt dəqiq bilmək olmur. Bu artıq nisbi də belə başa düşürəm. Endometriozun dəqiq səbəbi məlum deyil. Yəni, bəzi alimlər deyir ki, genetik faktordur. Bəzi estrogenlərlə, patoloji estrogenlərlə bağlayırlar bunu. Yəni, siz səbəbi götürmədiyiniz üçün əməliyyatı eləsəniz də bir müddət sonra endometrioz təzədən qayıdır. Yəni, istəyir kist şəklində qayıdır, istəyir yapışqanlıq şəklində qayıdır. Ona görə eyni zamanda şokolad kistası deyilir. Bəli. Yəni, onun, həmin o şokolad dediyimiz kistlərin içərisində yapışqanlı maddələr var. Onlar borunun içərisində yapışdırır və boruda bir
keçiriciliyini biz görə bilərik. Məsələn, histerosalpingografiya ilə və yaxud laparoskopiya sırasında yoxlaya bilərik boruların keçirilməyin. Amma onun içərisində, borunun özünün içərisində kiçik xovcuqlar var. Onu yalnız xüsusi fibrooptik aparatlarla baxmaq olar o xovlara, amma bu prosedurlar o qədər bahalı olduğu üçün əvvəl istifadə olunurdu. Süni mayalma keçdikdən daha onu o aparatlardan istifadə etmək, süni mayalma etməkdən daha bahalı və daha effektli olduğu üçün süni mayalma. Artıq onlardan da istifadə olunmur. Yəni, onu demək istəyirəm ki, sizin vizual olaraq borular keçirici ola bilər. Amma onların embriyonun transportunu edə biləcəkmi? Orada bir tıxanıqlıq varmı? Onlar hamısı koordinasiyalı işləyib o embriyonu uşaqlığın içərisinə transfer edə biləcəkmi? Böyük hallarda etmir. Yəni, endometrioz problemi varsa, mütləq borularda problem var. Əməliyyatlar da o zaman çox vaxt göstəriş olur ki, bu yapışqanlıq xəstəyə həyati problemlər yaratır. Yəni, bağırsaqlar çox bitişiklidirsə, sidik kisəsi ilə çox böyük bitişiklər varsa, konglomeratlar şəklində bu bitişiklər varsa, bitişikləri açmaq üçün bu əməliyyatlardan istifadə etmək olar. Amma mənfi təsiri də dediyim kimi, o rezervini azaldır. Ona görə daha yaxşı olar ki, qadının bu reproduktiv fəaliyyəti olsun, yəni bir doğuşu baş versin. Çünki o problem həll düşünürlər ki, endometriozu həll edək, sonra uşaq olsun. Aha. Amma həll edən müddətdə də rezervi azaldır. Bəli, yumurtalığın rezervi azalır. Bəli, qapalı bir zəncir olur. Yəni, biz süni mayalmaya gəldikdə rezervimiz çox düşük olur, hamilə nəticəsi çox aşağı olur. Bəs normal, məsələn üçün, biz qeyd eləməyək ki, süni mayalama, ondan öncəki halı qeyd eləyək. Normal hamilə qalma ehtimalı endometrioz kistindən götürək. Ondan sonra neçə faiz ola bilər? Ümumiyyətlə istənilən nisbi bir halda. Bu nisbi bilgidir. Amma ümumiyyətlə istənilən invaziv prosedur olursa, məsələn, süni mayalamanın özünə də bəzi göstərişləri var və yaxud ümumiyyətlə bu sonsuzluqla bağlı müalicəyə aid vaxt müddəti nə zaman başlanmalıdır? Əgər siz əməliyyat olmuşsunuzsa, 6 ay içərisində hamiləlik alınmırsa, siz artıq müalicəyə başlanmalısınız. İstənilən o ovulyasiya induksiyasından ən aşağıdan başlayıb süni mayalamaya gedə bilərsiniz. Amma 6 ay ərzində hamiləlik alınmırsa boş oturmağın mənası yoxdur. Çünki vəziyyətiniz getdikcə daha da çətinləşə bilər. Yəni, irəli gediş yoxdur. Bizim çox qısa bir fasiləmiz var. Qayıtdıqdan sonra yenidən bərabərik. Süni mayalma istənilən müalicə metodu kimi də 100% garantiyası yoxdur. Və dünyanın heç birində də yoxdur və olmayacaq. Çünki biz embriyonu hazırlayırıq, endometriumu hazırlayırıq, ən keyfiyyətlisini seçib uşaqlığın içərisinə qoyuruq. Amma bu endometriumun içərisində 150-nin üzərində reseptor var. O reseptorlardan da o embriyonun üzərində də var. Yəni, onlar bir-biri ilə əlaqədə olmalıdır ki, bu implantasiya prosesi alınsın. İndi bu xanımda əgər bu süni mayalama tutmayıbsa? Tutmayıbsa, biz bu zaman nə edirik? Süni mayalamanın tutmayalma səbəblərini araşdırırıq və süni mayalamanın alınma şansını artırmaq üçün bugün bəzi prosedurlar var. Nədə o prosedurlar? Məsələn, bugün histeroskopiya ilə uşaqlığın içərisinə süsü çiziklər atılır və buna bağlı olaraq həmən o uşaqlıq bu böyümə faktorların, growth faktorlar deyən bir hormonları istehsal edir və özündə bir, belə deyək, cavanlaşma proseduru gedir və embriyonu özünə qəbul etmək, implantasiya şansını artırır. Elə bir üstünü bir güngülvari təmizləyir, siz artıq cavanlaşırsan ki. Və o cavanlaşır və əsas da o həmən bəzi müalicə metodları kimi də var. Məsələn, sinixiyalı uşaqlığın içərisində bitişiklik olanda da o həmən hormonu vururuq, belə bir nəticələr, müsbət nəticələr əldə edir və bəzən həmən o prosedur aparanda o uşaqlıq özü daha yaxşı, daha natural o hormonu istehsal edir. Sonra bəzən qadının özündə problemlər olur. O laxtalanma sistemi ilə bağlı, uşağı məsələn hamiləlik alınırsa da onu inkişafını apara bilmir. Bəzən onun üçün analizlər yoxlanılır, genetik olaraq ferment əksikliyi ilə bağlı qadında laxtalanma problemləri gedir və ona görə süni mayalma edikdən sonra, transferdən sonra xüsusi dərmanlar verilir bu qadına. Onlar uşağa gedən qan dövranını artırır və bu da hamilə qalmaq şansını artırır. Bəzən, məsələn, xanımın 37 yaşı var. Bilirsiniz ki, 35 yaşından sonra embriyonların
qadınların, yəni aneuploidi riski yumurta hücrələrində artdığı üçün əmələ gələn embrionların özündə bəzən genetik problemlər olur. O genetik problemlər bunu da təbii seçməmi, Allahmı, belə bir təbiət özü seçir və Bəli. Sağlam olmadığı üçün onlar yapışa bilmir. Ona görə preimplantasyon genetik diaqnoz deyilən bir metod var. Bu yaradılışdan belədir. Və, amma yenə də onun da çarəsi var. Biz o embrionları seçə bilirik. Hansılar daha keyfiyyətlidir, daha sağlıqlıdır. O, və genetik analizlər öncə aparılır transfer edilməmiş embrionlara. Sağlamları seçilib qoyulur. Bu metodlar vasitəsilə edib şansı, hamilə qalmaq şansını artırmaq olur. Normalda sönüm ayılama zamanı hamilə qalmaq şansı neçə faizdir pasiyent? Pasiyentdə 60-70% civarındadır hamilə qalmaq şansı. 60-70%. Amma bir də bütün bu müalicədə take baby home deyilən bir faiz göstəricisi var. Yəni, evə uşaq götürmək. Yəni, hamilə qalmaq onu sən doğacaqsan demək deyil. Yəni, o inkişafdan qala bilər, boruya düşə bilər, bir çox başqa bir problemlər ola bilər, aydın məsələdir. Və evə götürmək şansı bütün dünyada ən yaxşı mərkəzlərdə 40% civarındadır. Yəni, ona görə 100% heç vaxt olmur, amma ümumiyyətlə bir başqa statistik göstərici də var. Əgər 3 dəfə süni mayalanma olunursa, 85%-in üzərində hamiləlik alınır. 3 dəfə süni mayalanma ilə 85, yəni birinci bir dəfə elədin 60%, ikinci dəfə yenə o alınmayanların 60% və belə-belə toplanınca 85% halda hamiləlik alınır. Ən çətini isə artıq 5 dəfə süni mayalanma olunan insanlar da var. Əgər onlarda alınmırsa, şans getdikcə düşür aşağı. Yəni, problem o zaman nədə ola bilər? Genetik faktor mu ola bilər, yoxsa nədə problem ola bilər? Sadəcə, bilinməyən o dediyimiz sonsuzluq ola bilərmi? Məsələn, çünki biz bu xanımı necə ümidləndirə bilərik? Necə onu dəstək ola bilərik? Nə edə bilərik? Yaxşı araşdırma, yəni xəstədən bəzi lazım olan digər analizlərdə götürür. Gəlin, belə eləyək. Aygün xanıma sizin əlaqə nömrənizi verək. Efirdən sonra mütləq Aygün xanımın əlaqə saxlayın. 050-368-24-24 050-368-24-24 bir daha dinləyicilərimizin və izləyicilərimizin diqqətini çatdıram ki, bugün Alı 103 proqramının qonağı tibb üzrə fəlsəfə doktoru Mehriban xanım Musayevadır, həkim ginekoloq. Təbii ki, doktorumuz Medera Hospitalda çalışır. Medera Hospitalına əlaqə nömrəsi qaynar xətt 992-dir. 992 nömrəsini zəng vura bilərsiniz. 055-455-0303. Eyni zamanda bugünkü mövzumuz əsasən sonsuzluq və süni mayalanmadır. Davam edək, doktor. Ümumiyyətlə, xəstələrə individual yanaşmaq lazımdır. Aha. Baxmayaraq ki, yəni biz həmişə necə həkimlər deyir, xəstəlik yox, xəstə var. Bəli. Siz hər şeyi eyni bilərsiniz, amma hər xəstədə bunu eyni cür tətbiq etmək olmur. Xəstəni dinləmək lazım. Çünki xəstə bəzən özünə aid elə məlumatlar verir ki, onu biz heç bir müayinə metodu ilə tapa bilmərik. Amma xəstəni normal dinlədikdə, onu lazım olan hər proseduraları keçirdikdə, məsələn, gizli bəzən hidrosalpingslər olur. Aha. Onu da nədir olar, doktor? O, məsələn, boru bəzən bağlı olur. Bəli, ən əsas problemlərdən biri. Süni mayalanmaya göstərişdir. Amma bəzən o borularda hidrosalpings dediyimiz bir problem olur. O borularda mayenin toplanmasıdır. Yəni çıxışı bir tərəfdən bağlı olduğu üçün o maye toplana çıxa bilmir xaricə və toplanır borunun ucunda. Bu zaman siz embriyo transferi edincə həmən o toksiki maddələr olan maye transfer özü gəlir həmən o siz transfer etdiyiniz embrionun üzərinə və o heç implantasiya olunmamış belə deyək, yuyulur, gedir. Aha. Çünki, məsələn, ona görə bu prosedurdan öncə boruları yoxlayarsanız xəstədə əgər alınmayıbsa, yəni
daha geniş bir araştırma aparmanız lazım olur. Mütləq uşaqlığın içərisində histeroskopi edilir, gizli bir polip mi ola bilər və yaxud kiçik bir sinişlər olur. Sonra endometrium vəziyyətini baxmaq üçün. Bəzən də indi yenə deyirəm tip hər gün inkişaf edir. Aydın məsələdir. Bu gün məsələn 3-4 il bundan qabaq biz transfer etəndə işte bəzi hormonlar yoxlamırdıq. Amma indi hamiləlik şansını artırmaq üçün xüsusi endometriumun bəlli ölçüləri var. Progesteron hormonunun bəlli ölçüləri var. Transferdən sonra bəzi yeni dərmanlar var ki, hansı ki implantasiya oranını artırır. Nə qədər pasientlər artıq məsələn günümüzdə süni mayalanmaya müraciət edirlər doktor? Ümumiyyətlə yəni dünya statistikasını götürsək. Belə biz onsuz bizdə statistika da hələ belə aparılmadığı üçün onsuz dünya statistika ilə deyirik. Hər bir populyasiyanın 10-15 faizində sonsuzluqdur. Onların da 1 faizi mütləq süni mayalanmaya göstərişdir. Ona görə yəni bizdə də elədir. Bütün ailədə kənar faktorlar, ümumiyyətlə qidalanma, ekologiya bunlar birbaşa təsir edə bilərmi? Təsir edir. Bax, bunlar haqqında da danışarıq yüngülvari və süni mayalanmadan öncə nələrə diqqət olunmalıdır? Bu məsələləri toxunarıq qısa bir fasilədən sonra. Sponsorlar: Allergov spreyi, X-Body, VIP Style Estetik Klinikası, Unduz 9111 Ekonom Taksi Xidməti, İnformasiya dəstəyi, instatv.az. Ay qız, nə olub sənə? Dünən toyda qızla rəqs edib, şəkil çəkdirib. Şəkili də yastığın altından tapmışam, elə. Azər, səni görüm. Ay qız, rəqs eləyib də, səndən gözəli olmayacaq ki. Al, şəkilə bax. Wow, bu nədir belə? Fira, ürəyim döyündü. Braziliyadan gəlib bu qız. Mamamı izləyirəm mən. Ay qız, sakitləş. Nə deyim, qız həqiqətən də gözəldir də. Amma Azər səni sevir. Görəm elə, yastığın altından şəkil çıxar. Bilirsən, Fira, gedirik Xətai Estetik Klinikasına. Səni orada bir gözəlləşdiririk ki, Azər səndən başqasını görməyəcək. Sonra? Sonrasını dinləyicilər növbəti bölümdə biləcəklər. Yaxşı, Azər, indi gedirəm, amma dönüşüm mühtəşəm olacaq. Cibinizdəki pul necə idarə edirsiniz? Çox güman ki, məxariciniz mədaxildən daha çox olur. Biz sizin əlinizdəki pulu ikiyə vurub sizə veririk. Doğru reklam düzgün təqdimatda. Özünün və şirkətin təqdimatına həftənin 5 günü saat 13-dən 14-ə qədər Xəzər 103 FM-də və MyVizio TV-də et. Sponsorlar: Allergov spreyi, X-Body, VIP Style Estetik Klinikası, Unduz 9111 Ekonom Taksi Xidməti, İnformasiya dəstəyi, instatv.az. Sonsuzluğa səbəb olan amillər hansılarda? Müasir tibbdə sonsuzluğun müalicəsində hansı üsullar tətbiq olunur? Bütün suallara bugün Alı 100-100 proqramının qonağı Medera Hospitalın həkim-ginekoloqu Mehriban Musayeva aydınlıq gətirəcək. Sualınız varsa, Ulduz 8103 nömrəsinə zəng edin. Allergov, allergiyə ilə mübarizədə analıq olmayan vasitə. Yumuşaq səthlərdən milyonlardan allergen toza genələr sizə və övladlarınıza ömürlük allergiyə təhlükəsi yaradır. Onları neytrallaşdırmaq üçün siz Allergov spreyi 30 cm məsafədən püskürtməklə 6 ay müddətində evdə, ofisdə, maşında və bütün qapalı məkanlarda allergiyanın əziyyətini unudacaqsınız. Sonra isə məkanı havalandırın. Heç bir ləkə qalmış, rahat və sadə. Allergov, allergiyasız yaşamaqdan həzz alın. Artıq Azərbaycanın bütün aptekərində. Bəli, Azərbaycanın bütün aptekərində. Apteklərində, xüsusən də Zeytun Səfəran, Kanon və Avromet apteklərindən siz Allergov spreyini ala bilərsiniz. Polşada istehsal olunur anti-allergiya spreyi dörməti dinləyicilərimiz, xüsusən də körpələr üçün təbii ki,
ki, bu sprey vacibdir. Yəni, allergenlərin çoxlu təşkil etdiyi yerləri, yumuşaq uşaq oyuncaqlarına, fərdəyə, xalçaya, döşəyə, yastıqlara Allergov spreyini püskürdürsünüz, milyonlarla toz gənlərini zərərsizləşdirirsiniz. Və 6 ay müddətini yeni toz gənlərin yaranmasının da qarşısını alırsınız. Çünki tozla təmas birbaşa övladlarınızda, körpələrdə asma, atopik dermatit, allergik rinit kimi bir çox problemlərə, fəsadlara yol aça bilər. 012-497-4832 nömrəsindən əlaqə saxlamanız kifayətdir. Artıq çəkidən, bölgəsəl piylənmədən, selülitdən əziyyət çəkənlər, bədəninizlə bağlı keçirdiyiniz komplekslərdən, saatlarda idman zallarındakı məşqlərdən bezənlər, özünüzü yormayın, hər şeyin bir çarəsi var. 21-ci əsrin öz idmanı var. X-Body ilə həftədə 2 dəfə 20 dəqiqə məşq etməklə mükəmməl bədən quruluşuna sahib olacaqsınız. Hamınız sizdən danışacaq. X-Body-nin elektroəzələsi stimulaşdırılması məşqləri sizi valeh edəcək. X-Body sizin şəxsi məşqçiniz, həkiminiz, kosmetoloqunuz və masajçınızdır. Bəli, 2 həftədə 2 dəfə 20 dəqiqə məşq etməklə dəyərli dinləyicilərimiz, siz X-Body-dən maksimal dərəcədə yararlana bilərsiniz. İstər arıqlamanız olsun, istər bədəninizi gözəl şəkildə formaya salmaq, bunların hər birini artıq elə çarxımızda da qeyd elədik, X-Body-də əldə edə bilərsiniz. 012-496-8061, 012-496-8061, 055-888-18-18, 055-888-18-18, 055-888-28-28, 055-888-28-28, alo 103 proqramı Zəxar ilə davam edir. Bugün bizim qonağımız tibb üzrə fəlsəfə doktoru, həkim ginekoloq Mehriban xanım Musayevadır. Doktorumuzun əlaqə nömrəsi 050-368-24-24-dür və bugünləri biz sonsuzluqdan, xüsusən də süni mayalanma metodundan danışırıq təbii ki. Doktor, süni mayalanmadan öncə nələrə diqqət etməlidir pasiyentlər? Süni mayalanma mikrofona yaxın. Müraciət etdikdə bəzi standart müayinələr var ki, hansından keçirilir. Bura ultrasəs müayinəsi aiddir və həm qadını müayinə edirik, həm də kişini. Yoldaşının sperm analizinə baxırıq. O bizə bəzən olur ki, kişilərdə sperm analizində sıfır olur. Buna azospermiya deyilir. Və belə olduqda kişi süni mayalmadan öncə və yaxud süni mayalma sırasında əməliyyatdan keçirilir. Mikrotesa dediyimiz əməliyyatdan. Aha. Onun xayasından sperm alıb və ondan istifadə edərək süni mayalma edirik. Sonra qadın özü bəzi hormonal analiz... Eğer o sıfırdırsa, doktor onu yenidə artır mı, yoxsa necə olur o? Artır, olmur. O kənara çıxa bilmir sperm. Sperm amma xayalarında 70% halda olur. Yəni, ümumiyyətlə, 100 kişidən onunda spermlə bağlı problem olur. Birində də azospermi olur. O, həmən o xəstə qrupunun da 70% halda sperm çıxmaq ehtimalı var. Aydındır. Və bu çıxdıqda da müalicə yalnız süni mayalanma ilə də. Həmən o tək-tək olan spermlər hər yumurta hücrənin içərisinə vurulur və yenə də digər xəstə qrupu ilə şansı eyni olur. Yəni 60-70% civarında hamiləlik almaq Biz nəyə olur. Görə süni mayalamanı dinləyicilərimizə tövsiyə eləyə bilərik? Süni mayalama tövsiyə kimi yox, yəni göstəriş varsa etmək lazımdır. Ya, biz siz nəyə görə deyirəm, məsələn üçün, bəzən olur ki, ailə sonsuzluqdan əziyyət çəkir, düzdürmü? O həkim qalmır, bu həkim qalmır, getmədikləri, müəyyən kistə var, nə bilim, hər hansı bir problemlər var və nəticə itibarından heç bir, böyük bir nəticə yoxdur. O zaman süni mayalamaya göstəriş biz verə bilərikmi? 4 ilin üzərində nigah varsa və məsələn, bu işdə əməliyyatlar mı və yaxud müalicələr olunubsa, artıq 4 ildən sonra süni mayalma etmək lazımdır. Və yaxud borular bağlıdırsa, boruları açmağa çalışmaq, kişinin spermində göstəricilər çox pisdirsə, onu hansı dərmanlarla yüksəltmək, bəzi əməliyyat növləri təklif edirlər kişilərə, onları edib heç bir nəticədə qlobal fərq etməmək. Bəzi məsələn, kişilərdə olur ki, hər hansı bir varikəsəl problemi olur. Varikəsəl əməliyyatı. Ümumiyyətlə, təbii ki, biz kişi sonsuzluğundan bugün danışmırıq. Əsasən qadın sonsuzluğundan danışırıq. Amma təbii bunu androloqlar daha yaxşı bilər. Amma bu da istərsimə sizin sahənizin yanından gəlir keçirdə məsələ burasındadır ki, əgər kişidə hər hansı bir varikəsəl problemi olubsa və əməliyyat olunubsa, o istərsiməz təsir edə bilərmi spermin keyfiyyətinə? Aşağı sala bilərmi? Aşağı sala bilər, əgər düzgün aparılmayıbsa. Düzgün əməliyyat aparılmayıbsa. Əməliyyat aparılıbsa, əlbəttə olar. Amma
Çox vaxt sperm təsir, ümumiyyətlə təsir etmir, yəni heç artmır. Yəni də biz süni mayılma etməli oluruq. Və bir az da vaxt xəstə itirir, bir az da maddi cəhətdən itkisi olur. Yəni qadına, bütün bu itkilərdə hamısı nəzər alaraq, birbaşa olaraq süni mayılmaya. Ümumiyyətlə bunu tək biz demirik də, bütün dünyada elədik ki, bəzi boru bağlıdırsa illərlə ovulyasiya induksiyası aparılırsa, yumurta hüceyrədə ovulyasiya alınmırsa, partlanmırsa follikul, o zaman qadının yaşı 35 yaşın üzərindədirsə və evliliyi artıq 6 ay keçibsə, heç bir hamiləlik alınmırsa, birinci ovulyasiya induksiyasına başlayıb və yenə də 2-3 il ərzində hamiləlik alınmırsa, süni mayılanmaya etmək lazım. Qadının yaşı 40 yaşın üzərindədirsə, onu da qısa müddət gözləyirsin, 1-2 ay hamiləlik alınmırsa, yenə də süni mayılanma etmək lazım. Bu göstərişlər olduqda süni mayılanma etmək lazımdır və bəzən də daha bir ciddi problem var. Xəstə, məsələn, uşaqlar, bizim Azərbaycan üçün talasemiya endemik xəstəlik sayılır. Onların üçün, onlar həmin o xəstə uşaqlar üçün donor seçmək üçün bəzən süni mayılma etmək olur və yaxud ailədə ailəvi kistos fibrozis deyilən bir xəstəlik və bu xəstəliklərin sırası çoxdur. O zaman etmək lazım olur. Bəzən genetik göstərişlərə görə də süni mayılma etmək olur. Bizdə indi bilirsiniz də dövlət proqramıdır, süni talasemiya xəstəliyini ləğv etmək. Buna görə dövlət özü bunu dəstəkləyir. Yəni, bu xəstəliyi kənarlaşdırmaq üçün yeganə yol bu dəqiqə budur. Mən bir sizinlə də danışmaq istəyirəm. Bizim çox qısa bir fasiləmiz var, bir dəqiqə. Qayıtdıqdan sonra uğursuz süni mayılamadan sonra hansı metodlardan istifadə etmək mümkündür? Bax, bunları da dinləyicilərimizin diqqətinə çatdıraq. Alo 103 proqramı öz axarı ilə davam edir, deyirli dinləyicilərimiz. Və qonağımız tibb üzrə fəlsəfə doktoru, həkim ginekoloq Mehriban xanım Musayevadır. Doktorumuz Medir Hospitalda çalışır. Medir Hospitalın qaynar xətti 992-dir. Bir daha diqqətinizə çatdırıram. 992. Və doktorumuzla birbaşa olaraq əlaqə saxlaya bilərsiniz. Sonsuzluqdan əziyyət çəkirsinizsə, rahat şəkildə siz Mehriban xanım Musayeva ilə əlaqə saxlayın. Çünki güvənə biləcəyimiz həkimlərdən biridir təbii ki Mehriban xanım da. 050-368-24-24 050-368-24-24 Bu nömrəyə zəng vurmağınız kifayətdir. Biz çox qısa bir fasilədən sonra bərabərik. Sponsorlar Allergov spreyi, X-Body, VIP Style Estetik Klinikası, Unduz 9111 Ekanon Taksi Xidməti, İnformasiya dəstəyi, instatv.az Reklam. Ən doğru yatırım özünə etdiyin yatırımdır. Dünya maliyyə bazarlarını öyrən, araşdır, ticarət et. Özünə yatırım etməyə InvestAz-la başla. InvestAz. A-dan Z-yə yatırım. Arzularımı bastırdı Rasim. Dedim, üfüqdə görünən xoşbəxt gələcəyim mənə yüz çevirdi Rasim. Şu gələn bələdiyyə seçkilərinə sən namizət deyə verə, qaqış biz də yaşayaq da bura. Bələdiyyə seçilmək SMS-lə deyil. Kim kimi tutdu? Camaat mənim evimin həndəvərinə girə bilmir. Siz mənim ağzıma girmişsiniz. Görmürsən ölü əmir deyil. Ölü necə əmir? Hərmət dişi! 48 saatdan sonra sizin o itkin dişlər özü öz əlimlə sizin ağzınıza qoyacam mı deyil? Ah Türk, 1 martdan kinoteatrlarda. Buna olan, bu əməl başı Hind kinosu oldu ki. Reklam yerləşdirmək üçün 070-245-64-54 Arzularımı bastırdı Rasim. Dedim, üfüqdə görünən xoşbəxt gələcəyim mənə yüz çevirdi Rasim. Şu gələn bələdiyyə seçkilərinə sən namizət deyə verə, qaqış biz də yaşayaq da bura. Bələdiyyə seçilmək SMS-lə deyil. Kim kimi tutdu? Camaat mənim evimin həndəvərinə girə bilmir. Siz mənim ağzıma girmişsiniz. Görmürsən ölü əmir deyil. Ölü necə əmir? Hərmət dişi! 48 saatdan sonra sizin o itkin dişlər özü öz əlimlə sizin ağzınıza qoyacam mı deyil? Ah Türk, 1 martdan kinoteatrlarda. Buna olan, bu əməl başı Hind kinosu oldu ki.
Tamam. Bəli, Aktürk filmini siz 1 martdan etibarən artıq təbii ki, bütün kinoteatrlarımızda yayımlanır. Dəyərli dinləyicilərimiz, siz də gedib izləyə bilərsiniz. Olduqca maraqlı və sevilən bir filmdir. Dəyərli aktyorlarımız rol alıblar, təbii ki, Fərdə Xudaverdiyev və Müşfiq Şahverdiyev. Proqramımızın tərəfdaşları var, hörmətli dinləyicilərimiz. Mən danışmaq istəyirəm Ekonom Taksi xidmətindən Ulduz 91 11 Ekonom Taksi xidməti. Təbii ki, akkumulyatorunuz bitibsə, hətta akkumulyatorunuzu yenidən enerji ilə təmin edə bilər Ekonom Taksi xidməti. Şəhərdə taksi xidməti çoxdur, amma Ekonom Taksi xidmətindən yoxdur. Bakının ən komfortlu və ən sərfəli taksi xidməti Ekonom Taksi Ulduz 9111 Ən peşəkar sürücülər, ən lüks avtomobillərlə vaxtından tez qapınızda olacaq Təhlükəsiz şəkildə sizi mənzil başına çatdıracaq Getdiyiniz yol nə qədər uzun olarsa Ödəyəcəyiniz məbləğ bir o qədər də azalacaq Akkumulyatorunuz bitibsə Ulduz 9111 taksi xidməti sizi düşünərək Akkumulyatorunuzu yenidən enerji ilə təmin edə bilər. Şəhərdə taksi xidməti çoxdur, amma ekonom taksi kimisi yoxdur. Ailə həkiminiz Alo 103-də. Bəli, ailə həkiminiz Alo 103-dədir. Tibb üzrə fəlsəfə doktoru, həkim ginekoloq Mehriban xanım Musayeva 050-368-24-24. Doktor, digər məsələyə toxunaq. Süni mayalanma proseduru nə şəkildə aparılır? Mikrofona yaxın çox xahiş edirəm. Süni mayalanma biraz da bir balaca. Ay başının ikinci günü başlayır. Aylı siklin ikinci günündə. Bəli. Xəstə ultrasəs müayinəsindən keçirilir və onu xəstə uyğun olaraq doz seçilərək və 10-15 gün ərzində xəstə 4-5 dəfə xəstəxanaya gəlir, xüsusi analiz, estradiol analizi verilir. Bəli. Və ultrasəs müayinəsi təqibi nəticəsində 9-10 gün içərisində xəstədə ümumi anesteziya altında 5 dəqiqəlik anesteziya ilə yumurtalar transvaginal olaraq, yəni heç bir kəsik iz olmadan toplanılır. Əslində, folikulyar maye çəkilir. Bu folikulyar mayenin içərisində də embriyoloq tərəfindən yumurta hüceyrələr seçilir. Həmən günü yoldaşı sperm analizi verir və kənarda maylanma baş verir. Artıq səhərsi və sperm analizindən öncə də yəni ki, bir pəhriz olmalıdır da, cins pəhriz. Bəli, onlar da hər şey xəstəyə başa salınır. Çox bu individual yanaşaraq hər şeyi xəstəyə izah edirik. Sonra hər gün embriyoloq, bugün artıq embriyoskop deyilən bir metod da var. Bu zaman embriyonları inkubatorda narahat etmədən canlı olaraq izləməklə xüsus embriyonun inkişaf dərəcəsi yoxlanılır və individual olaraq yenə seçilir, transfer nə zaman baş verəcək. Bu transfer günü də çox önəmlidir. Çünki bəzən bizə xəstələr müraciət edir ki, mənə blastasis transferi edin. Bu da hər zaman məsləhət deyil. Məsələn, 2-3 il bundan qabaq hər kəs bunun tərəfində idi. Nədir o, açıqlayaq, doktor? Bu 5-ci, 6-cı gün embriyonlarının transferidir. Amma bəzən bu embriyonlar bugünə çata bilmir. Çünki bütün embriyonlar üçün ən ideal mühit ananın bətnidir. Və əgər qadından, bugün də biz elə bu mövzuya toxunduq, ovir rezervi azdırsa, biz ondan 5 yumurta hüceyrəsi toplaya bilmişiksə, onun 5-6-cı günə çatmaq ehtimalı çox az olur. Ona görə blastasis transferi daha çox embriyonu, yumurta hüceyrəsi daha çox toplandıqda, embriyon sayısı çox olduqda, o zaman seçim məqsədi ilə daha keyfiyyətli embriyonlar məhz o blastasis mərhələsinə çatan embriyonlar olduğu üçün o xəstələr üçün onları transfer edirik. Amma yumurta sayısı azdırsa, buna uyğun da embriyon sayısı azdırsa, 2-ci və 3-cü gün transfer olunur. Bəzən hormonlar uyğun olmur transfer üçün. Məsələn, xəstənin progesteronu çox yüksək olur və yaxud estradiolunda problem olur və yaxud hipersimulyasiya ola bilər əgər transfer edəriksə, çünki bəzən davam üçün xüsusi hormonlar verir. O zaman embriyonları donduruq və o bir adət siklında xüsusi hazırlamadan sonra transfer olunur. Bu zamanda indi istifadə olduğumuz vitrifikasiya metodu da dondurmaq üçün. Bunda da yəni embriyona demək olar ki, zərər olmadan eyni 99% eyni keyfiyyətdə embriyonu dondurub çözmək olur və ona görə indi də o metoddan çox istifadə edirik ehtiyac olduqda. Aydındır. Təbii ki, süni mayalanmanın bir çox müsbət tərəfləri var.
Mən düşünmürəm ki, hər hansı bir mənfi tərəf olsun, nəticə itibarilən valideynlər övlad qazanmış olurlar bu öz yerində. Amma bir məsələyə də toxunaq. Bəzən, təbii ki, aşılanma bilirik nədir, süni mayalanma nədir, amma aşılanma ilə süni mayalanmanı müqayisə eləsək, doktor? Aşılanma, biz bu prosedurda qadının yumurtasını yetişdiririk, ovulyasiyasını təmin edirik və yoldaşının spermini xüsusi bir centrifuqadan keçirdikdən sonra daha irəli hərəkətli spermin uşaqlığın içərisinə vururuq. Bu zaman sperm özü təzədən borulara getməlidir, orada yumurta hüceyrə ilə görüşmə baş verməlidir. Embriyon əmələ gəlib, sonra təzədən boru ilə uşaqlığın içərisinə qayıtmalıdır. Bunun hamısı təxminən 7 gün çəkir və əgər siz burada təmin edə bilmərsiniz ki, o yumurta hüceyrəsinə sperm görüşdümü, sonra onun transportu normal oldumu, o embriyon şəklində gəlib uşaqlığın içərisində orada hər hansı bir problem var mı, keçə bildimi? Bəli, ona görə də uyğun olaraq aşılamanın hamilə qalmaq şansı 20% civarındadır. Aşılama da 20%-də. Amma bəzi xəstələr üçün, yəni bu da bir çox yaxşı müalicə metodudur. Çünki, məsələn, ovulyasiyanın problemi varsa və yaxud yoldaşının spermində, irəli hərəkətində problem varsa, evlilik sürəsi azdırsa, bunlara etmək lazımdır. Amma, yenə deyim, evlilik sürəsi çoxdursa, bir çox müalicədən keçmişsə, yaş faktoru varsa, o zaman süni mayalanma edirik və bu zamanda hamilə qalmaq şansı 60-70% civarındadır. 60-70%. Çünki artıq uşaqlığın içərisinə hazır uşaq qoyulur, embriyon qoyulur. Yəni, bu o 7 günlük etaplardan keçmir və sizə transfer olduqda siz doğrudan hamiləsiz. Çünki artıq içərisində uşaq var. Bir tək o 3 gündən sonra onun implantasiyası tam tutub tutmamasından sonra doğrudan hamiləliyinizin davam edib etməməsi məsələsi qalır. Bircə yalnız və yalnız o məsələ qalır, aydındır. Mən bir daha dinləyicilərimizin və o cümlədən də izləyicilərimizin diqqətini çatdırmaq istəyirəm ki, bugün Alo 103 proqramının qonağı tibb üzrə fəlsəfə doktoru, həkim ginekoloq Mehriban xanım Musayevadır. Təbii ki, suallarınız varsa birbaşa olaraq doktordan da əlaqə saxlaya bilərdik. Azər bəy, ümumiyyətlə, siz xəstəyə dəqiq diaqnoz qoyularsa və ona uyğun da dəqiq müalicə aparılır. Amma bizdə ən əsas odur ki, xəstənin vaxtını uğramamaq. Yəni, bəzən xəstə müraciət edir, 40 yaşı var. 40 yaşıdır, buna 40 yaşına uyğun olmayan müalicə metodları edir. Yəni, ovulyasiya induksiyası edirlər, bu ay hamiləlik, yumurtası yetişdirirlər. Onsuz da artıq 40 yaş keçəndən sonra istəsiniz geriyə doğru gedir. Hər şey, yenə deyirəm, statistika var. Bunun rəqəmsal göstərəcələri var və məlumdur ki, və faiz dərəcələri var. Faiz dərəcələri var ki, bu 40 yaşdan sonra normal yollardan qadın hamilə qalmaq oranı 10% altındadır. Yəni, 1-3% civarındadır. Bəli. Ola bilər, qadın deyir ki, mənim nənəm 45 yaşında doğub. Amma o, genetik bir faktor. O insan üçün məxsus olan bir şeydir. Az əvvəl toxunduq, doktor, bir məsələ. Ekologiya faktor var. Bəli. Yəni, nənə ola bilər ki, hər hansı bir kənddə dağda yaşayıb, tərtəmiz hava qəbul edib və s. Və ondan öncədə doğub. Başa düşünürsünüz ki, hamilə qalmaq özü bir daha, məsələn, əgər bizə xəstə gəlirsə, o öncədən doğuşu olubsa, o ola bilər ki, yaxşı nəticələnməyib, hamilə qalıb, erkən düşüb və yaxud nəyəsə, amma hamilə qalıbsa, onun hamilə qalmaq şansı digər xəstələrə nisbətən daha çoxdur. Çünki qadın özü hamilə qalırsa, problemləri deməli, o bir qruptan olan insanlara nisbətən daha azdır. Bəli, üstəqən o qədər problemlər var ki, məsələn, son zamanlarda xanımlarımızda götürək gənc qızlarda istər geyim tərzindən tutmuş, bəzən doğru düzgün özünü isti saxlamamaq məsələsi, bəzələr bəlkə də ola bilər buna belə səhti yanaşırlar, amma ən əsas məsələlərdən biridir bunlar. İltihabı proseslər, qadın cinsi orqanda yaranan hər hansı bir xəstəliklər və s. Bunlar da gələcəkdə bir çox problemlərə yol aça bilir, o cümlədən də sonsuzluğa qədər gətirib çıxara bilir dəyəri dinləyicilərimiz, xüsusən də xanımlarımız. Yəni, belə məsələdə diqqətli olmaq lazımdır. Az əvvəl bir məsələnin toxunduq, ekologiya və yediyimiz qidalar. Bunların da, deməzdim, birbaşa da olmasa, bila vasitə müəyyən qədər təsir var, deyil, bir ifadə var, nə yersənsə, sən osan.
Məsələ bax burasındadır. Bəzən o hər hansı, əgər yediyimiz hər hansı bir fast foodlar və ya cipsilər və s. laxır, ona görə həmin o nənələrlə və yaxud da ki analarla müqayisə olunmayacaq qədər yerdən göqdə fərq var. Kimsə nehrə yağı yeyirdisə, indi bu dəqiqə hər hansı bir hazır bir yağ alırsan, bəzən heç bilmirsən ki onun tərkibində nə bilim nələr var, nələr var, nələr var. Elementlərin sorulmasında problem bəli. Var və yaxud qidalarda yeni dəyişmiş, modifikasiya olunmuş. Onlar hamısı, məsələn, indi bizim ən aktual mövzulardan da biri təkrari düşüklərdir. Süni mayalma etdikdə də olur, aha, onu ekartə edə bilmir. Onlarda da ekologiyanın əlaqəli bir çox problem var. Çünki folik asid yetməzliyinə bağlı genetik səviyyədə laxtalanma problemləri alınır. Bu da əslində indi son araşdırmalar göstərir ki, bunlar doğrudan da ekologiyayla bağlıdır. Yəni, istifadə olunan bu texniki üsullar, bunlar hamısının... İstər hərəkətsizlikdən tutulmuş, nə bilim, metabolizmədə olan problemə qədər, daxili orqanlarda olan problemə qədər bunlar hamısı zəncirvari bir-birindən bağlı ola bilər. Qısa bir fasiləmiz var, qayıtdıqdan sonra artıq yavaş-yavaş yekunlaşırıq. Sponsorlar: Allergov spreyi, X-Body, VIP Style Estetik Klinikası, Unduz 9111 Ekonom Taksi Xidməti, İnformasiya dəstəyi, instatv.az. Allergov, allergiyayla mübarizədə analıq olmayan vasitə. Yumuşaq səthlərdən milyonlardan allergen toza genələr sizə və övladlarınıza ömürlük allergiya təhlükəsi yaradır. Onları neytrallaşdırmaq üçün siz Allergov spreyi 30 cm məsafədən püskürtməklə 6 ay müddətində evdə, ofisdə, maşında və bütün qapalı məkanlarda allergiyanın əziyyətini unudacaqsınız. Sonra isə məkanı havalandırın. Heç bir ləkə qalmır. Rahat və sadə. Allergov, allergiyasız yaşamaqdan həzz alın. Artıq Azərbaycanın bütün apteklərində. Bəli, allergov spreyini ala bilərsiniz, anti-allergiya spreyi hörmətli dinləyicilərimiz. Polşada istehsal olunur. Təbii ki, bilirik ki, körpələrin xüsusən də uşaqların toz gəndləri ilə təması xüsusilə birbaşa bir çox problemlərə yol açır. Asma, atopik dermatit, allergik rinit kimi problemlərə yol aça bilər deyir dinləyicilərimiz. Və siz Zeytun Səfəran Kanun və Avromet apteklərindən allergov spreyi aldıqdan sonra allergenlərin çoxlu təşkil etdiyi yerləri püskürdürsüz, milyonlarda toz gəndlərini məhv edirsiniz və yeni yaranma ehtimalı olan toz gəndlərin də yaranmasının qarşısını alırsınız. 012-497-48-32 nömrələrlə əlaqə saxlamağınız kifayətdir. Və yaxud ki, həmçinin Facebook və Instagram hesablarına daxil ola bilərsiniz. Proqramımızın tərəfdaşları içərisində VIP Style Estetik Klinikasında öz yeri var. VIP Style Estetik Klinikasında dərin təşəkkürümüzü bildiririk. Kosmetologiya, tirxologiya, zitologiya şöbələri də fəaliyyət göstərir. 012-555-5534 nömrəsindən əlaqə saxlaya bilərsiniz. 012-555-5534-055-202-4148. Doktor Son olaraq dinləyicilərimizə nə kimi məsləhətləriniz var? Onları eşidək. Dinləyicilərimizə məsləhətim odur ki, vaxtında həkimə müraciət eləsinlər. Dəqiq diaqnozu məlum olduqdan sonra, yəni həm qadın, həm kişi analizləri keçdikdən sonra uyğun mərkəzdə savadlı həkimin yanında müalicə etsinlər və əgər süni mayalanmaya ehtiyac varsa, ondan heç çəkinməsinlər. Çünki süni mayalanma bugün effekti çox yüksək olan və müalicə müddəti çox az olan bir müalicə üsuludur və xəstələrimizə ən əsası vaxt itirməsinlər. Bəli. Ən əsası vaxtlarını, illərini itirməsinlər. Bir daha dinləyicilərimizin və izləyicilərimizin diqqətinə çatdıram ki, bugün bizim qonağımız tibb üzrə fəlsəfə doktoru, həkim ginekoloq Mehriban xanım Musayevaydı. 050-368-24-24 050-368-24-24 nömrəsindən də zəng vurub əlaqə saxlaya bilərsiniz. Dəyərli dinləyicilərimiz, sizə dərin təşəkkürümüzü bildiririk. İnanırım ki, doktorumuz da bu kefirimizdən çox məmnun qaldı. O cümlədən mən də dəyərli dinləyənlər, akşam saat 18:20 aralığında danışır Xəzər proqramında yenidən eşidilərik. Allah amanda.